Hər gününüz aydın olsun, dəyərli izləyicilər. Topçunun növbəti sayı ixtiyarınızdadır. Bələdçiniz mənim, Nihat Ağasoy. Təbii ki, yenə də futboldan danışacağıq. Bugün studiyamızda bir qonağımız var. Futbol Press saytının baş redaktoru Elçin Cəlilov bizimlədir. Elçin Cəlilovla birgə təbii ki, qış futbolumuzu müzakirə edəcəyik və qışda futbolumuzdan nə danışa bilərik? Adətən transferlər və transferlər fonunda başqa müzakirə eləməli mövzularımız da var. Qış transferlərindən, Antalya'da keçirilən yoldaşlıq görüşlərindən şübhəsiz ki, söhbət atacağıq. Gəl birinci Valentin Granatkinin xatirəsinə həsr olunmuş turnirdə Təbriz Həsənovun komandasının çıxışını dəyərləndirək. Komandanın çıxışı dəyərləndirərkən təbii ki, qiymət verilsə, nəticələrə görə kafi qiymət, yəni belə nominal olaraq verilməlidir, amma oyunlara baxsaq, yəni ki, hansısa ki, orada qrup mərhələsindəki hər üç oyuna yayımla, YouTube-dakı yayımla biz baxdıq, komanda hər üç oyunda oyun baxımından üstün idi. Amma nəticənin olmaması, yəni onu təhlil eləsək, araşdırma aparsaq, belə məlum olur ki, komanda Granatkin turnirinə hazır deyildi. Çünki hər şey yaxşıdır, komanda da istək yerindədir. Çünki bu heyət həm də keçən ildə iştirak edirdi. Keçən ildə o turnirdə deyilirdi ki, Azərbaycan digər komandalara nisbətən bir yaş aşağı qrupdan gedib. Məqsəd də keçən il Azərbaycanda mayda keçirilən, o Bakıda keçirilən Avropa çempionatı, 17 yaşadakı futbolçular arasında Avropa çempionatı idi. Ona görə həmin 17 yaşları aparmışdılar ki, Granatkinə ki, onların təcrübəsi artsın, Avropa çempionatında yaxşı iştirak eləsinlər. Elə oldu ki, ilk oyunda Portuqaliya 5-0 məğlub oldu, amma sonraki oyunlar pis deyildi. Bir heç-heçə, bir Şotlandiya və Belçikanın bir heç-heçə və bir qələbə oldu. Ümumiyyən pis nəticə sayılmaz. Amma həmin komanda Avropa çempionatından sonra dağıldı. Baş məşqçi Təbriz Həsənov isə getdi, Səbayıl 1-ci divizyonda yeni yaradılan və iştirak edən Səbayalı müşahidə şurasına seçildi. 1-2 ay keçəndən sonra artıq sentyabr, yəni payız fəsli artıq girərkən belə bir gündəmə gəldi yenidən məsələ ki, bu komanda yenidən iştirak eləməlidir Granatkində. Komandanın iştirak eləyəcəyi rəsmiləşdi oktyabrda. Halbuki adətən sentyabra qədər toplanışlar olurdu və o komanda Granatkinə hazırlıq keçirdi, sparring rəqiblər müəyyənləşdirilirdi. Məsəl üçün, ötən il Moldova toplanışı olmuşdu onların. Gələndən sonra Granatkinin Antalya'da da toplanışlar olmuşdu, amma bu il heç bir olmadı. Düzdür, toplanış oldu, Azərbaycanda 2 dəfə 10 günlük toplanışlar oldu, amma Azərbaycanda yəni elə bir, necə deyim, ciddi rəqib tapmaq da, yəni o yaşa görə ciddi rəqib tapmaq da çətindir, sparring rəqib tapmaq da çətindir. Həm də hazırlıq, motivasiya baxımından o qədər də, yəni xaric tamam başqa avradı, daxil tamam başqa avradı. Sənin gözləntin nə idi? Gözləntimiz nə gözləyirdin o qrupda? Gözləntimiz oydu ki, biz C qrupundaydıq da, səhv eləmirəmsən. Gözləntimiz oydu, mənim gözləntim şəxsən oydu ki, ötən il həmin turnirdə mən ezamiyyətdə idim, yəni jurnalist kimi. 12 həftə orada olduğumu, komandanın məşqini izlədiyim, komandanı tanıdım və həmin komandadır indi bu il iştirak edən orada. Yəni son illəridir, gənəli tamam başqa yaş qrupları artıq, başqa uşaqlar futbolsa iştirak edəcək. Mən gözləyirdim bu il, düzdür, say artmışdı, yubiley ili olduğuna görə komandaların sayı artmışdı. Hesab edirdim ki, amma yenə də baxmayaraq, yarım final, ən azı yarım final mümkün idi ki, komanda çıxsın. Çünki bu komanda bir yerdə ötən il oynamışdı, həmin turnirdə Avropa çempionatında oynamışdı və 2 dəfə hazırlıq keçmişdi Granatkinə qədər. Yəni, bu kifayət qədər böyük bir müddətdir bir komandanın, eyni futbolçanın bir komanda oynaması. Amma tamam əksi oldu, heç ən pis necə deyirlər, nəticəni göstərdilər. Və özəlliklə birinci oyun çox bərbad idi. Yəni ki, bir Pribaltika komandasına Litvaya məğlub olmağımız tam gözlənilməz bir şeydir. Çünki Litvada ümumiyyətlə, mən şəxsən gözləmirəm ki, haradasa 2 il sonra, 3 il sonra, 5 il sonra Litvadan fantastik gənclər bir yığması çıxsın. Çünki basketbol ölkəsidir Litva. Enişdədirlər, həm iqtisadi cəhətdən, yəni bir şey ki, Pribaltika ölkələrində ən yaxşı nəticələri qazanmış, yəni klub səviyyəsində ən yaxşı nəticələri qazanmış ölkə Latviyadır və onun ən çox çempion olmuş komandası Skonto bu il ümumiyyətlə buraxdı özü, yəni Siqut Oğradı. O, bunun mənzərəsini yaradır ki, Pribaltikada futbol iqtisadi cəhətdən yaxşı vəziyyətdə deyil. Əksi olaraq, Azərbaycanda uşaq futboluna kifayət qədər çox pul ayrılır. Nəticədə Azərbaycan, belə məntiqlə götürsə, Azərbaycan komandası Litva üzərində böyük hesabdan qələbə qazanmalıdır, amma məğlub oldu. Bu da onunla göstəricidir, yəni deyirəm, komanda kompakt deyildi, bir-birini hiss eləmirdi oyuncular. Xüsusən də psixoloji cəhətdən həmişə bizim idmançılar axsayıb,
sən bir yerdə yaxşı məşq keçməyəcəksənsə, yaxşı hazırlaşmayacaqsan, bu mütləq nəticədə özünü göstərəcək, xüsusən Azərbaycan kimi psixologiyadan hazırlıqlı olmayan bir komandada. Digər, indi vəziyyət ancaq o həddə gəlib çatıb ki, 9-16-cı yerlər uğrunda, yəni ən yaxşı halda komanda bundan sonra 2 oyunda qalib gəlsə, 9-cu yeri tutacaq. Birinci mərhələdə, bunun üçün birinci mərhələdə İran komandasına, qrupdan sonra İran komandasına qalib gəldilər. İndi bu gün Estoniya ilə oynayacaq, görək hansı nəticə olacaq, yəni digər Pribaltik ölkəsindən rəqib odur. Ki, görə heç olmasa Litva ilə oyundakı buraxılan səhvləri, məşqçi baxımından, komanda baxımından buraxılan səhvləri görə ötəsindən gələcəklər. Amma ümumilikdə o prizmadan yanaşmağın tərəfdarıyam ki, bəli, aşağı yaş qruplarına inkişaf eləmiş futbol ölkələrindən nəticə baxımından yanaşmırlar. Yəni, mənim komandam getdi, nəticə oldu, ona baxmırlar. Onlar əsas odur ki, sistem doğru getsin. Amma biz yəni, o tərəfdən də arxain deyilik ki, Azərbaycan uşaq futbolunda sistem yerindədir mi? Yox. Yəni, nəticə ilə bərabər bizim uşaq futbolundakı islahatlar, lazım olan islahatlar, prosesin gedişatı yerində deyil. Bizdə rəzalət tərəfi odur ki, bu mənim subyektiv fikrimdir, yəqin ki, sən də məndən razılaşırsan. Bizim aşağı yaş qruplarında olan legionerlərin sayı fərqi yoxdur, o türkiyəlidir, yoxsa Qazaxıstanlıdır və ya haralıdır. Milli etnik qohumluq heç bir vaxt hansısa futbolçuya digər ölkənin yığmasında oynamaq şansı, imkanı, hüququ verə bilməz. Düzdür, burada məsəl üçün baxıram, danışanda deyilir, mən Azəri kökənliyəm. Azəri kökənliyəm, amma bu Azəri kökənli olduğunu onun birincisi heç kim sübut eləyə bilməz ki, o Azəri kökənlidir ya yox. Və yazıqlar olsun ki, yazıqlar olsun ki, istəyir bizim 19, istəyir 21, 21 legioner yığınıdır. 9-16-cı yerlər uğrunda oyunlara biz ciddi yanaşa bilmərik, yəni nəticə baxımından. Bu sanki nəyə oxşuyur? O məktəblərdə yaxşı oxuyan şagirdlərə hansısa mükafat verirdilər. Digərləri də küsməsin, valideynlərinə şikayət eləməsin deyin, həvəsləndirici, ulduz, konfet, nəsə belə bir hədiyələr olurdu onlar üçün də. Məncə, yəni 9-16-cı yer uğrunda yarışlar da bunların istəyir 11-i tutsun, istəyir 13-ü tutsun. Bizim üçün nə fərqi var ki? Lap 16-cı olsa da, 11-ci olsa da eynidir. Hətta yəni, birinci yer olsa belə nə dəyişəcək? Çünki əsas qayğı odur ki, həmin komanda, deyək ki, o 19 komandasından futbolçular getdilər Granat kimi turnirində birinci yeri tutdular, hansısa beynəlxalq digər yarışda da yaxşı nəticələr göstərdilər. Amma bu demək ki, həmin futbolçular bizim əsas milliyə trampolin kimi ondan istifadə edib gəlib adlaya biləcəklərmi? Bu o deməkdir ki, Azərbaycanın iddialı klubları həmin futbolçuların xidmətində maraqlı olacaqmı? Həmin heyətdən, 19-un heyətindən yeganə belə deyək ki, yüksəlişdə olan futbolçu Fərid Nəbiyevdir, Qəbələ Akademiyasının yetirməsi. Ona da Qriqarçuk son oyunlarda müəyyən qədər şans verməyə başlayıb. Bəzi deyək ki, orta bab komandalarından oynayanda Fərid Nəbiyev ikinci hissədə meydana buraxır. Amma o belə yəni az nəticədir. Çünki düzdür, var İbrahim Qədirzadə vardı. Ötən il həmin heyətlə Qranat kimi iştirak edirdi. İndi Interdədir, amma bu futbolçular kütləvi olmalıdır bu proses. 16-dan gəlib 17-yə, onların 18-ə, 19-ə və digər yaş qruplarına adlaş. Heç olmasa hər yaş qrupunda nəticədə, yəni son U21 və oradan milli komanda gedəndə heç olmasa 3-4 futbolçu qalmırsa, demək ki, proses yerində deyil. Amma biz baxsaq, arzuladığımız rəqəmi ala bilmirik. Yəni, həmin 3-4 futbolçunun həmin nəsillərin yaş ötdükcə əsas milliyə gəlib çıxdığını görmürük. İtib batılır, ümumiyyətlə, əksər futbolçular futbolu buraxır. Bizim futbolçularımız axı futbolçu məşqə gedir, məsəl üçün. Tutaq ki, deyək ki, bugün yaxşı, normal akademiyası olan Qəbələdir. Qəbələdən başqa Neftçinin özü, Neftçi məsəl üçün tarixinin bütün dövrlərində ölkənin əsas yığmasına qədər yüksələ bilən futbolçuların demək olar ki, yarı faizini verib. Bugün də Neftçidə ola bilər ki, sistem haradasa Qəbələninki qədər formalaşmış olması, amma Neftçinin də özünə məxsus bir sistemi var. Çox gözəl uşaq məşqçiləri var orada. Belə deyək də, yəni istehsal var. Amma bugün tutaq ki, hansısa Məmmədin yerini Doğuxan tutursa, ya Batuhan tutursa, ya Ali Göksələr tuturlarsa, məsəl üçün deyirəm, mənim bu adlar şərtidir burada. Uşaq istər istəməz müəyyən bir yaş dövrü var, yeni yetməlik dövrü. Uşaq başa düşür ki, deyir, mən niyə oynamalıyam ki? Mən oynayıram Almaniyanın hasta regional liqalarından, yalandan Azəri kökənli adı ilə futbolçular gətirirlər. Götürə birində, məsəl üçün, heç əsas yığmamız. Dəniz Yılmazın Azərbaycanla hansı əlaqəsi var? Təbii ki, bunlar bunlar nağıllardır, uşaq nağıllardır. Sadəcə hansı arqumentləri haqlı çıxmaq üçün gətirilən arqumentlərdir. Amma yenə deyirəm,
məsələn mahiyyətindən fikir versək, yəni misal çəkdim Neftçini. Təbii ki, Neftçi ilə bir elə yəni Azərbaycan futbolunun necə deyək, mayakı olub da digər yerlərdə çıxan istedadlar ora cəlb olunub. Həm də biraz proses avtomatik özü ora gətirib ki, Neftçi lokomotiv rolunu oynayıb, yəni bir mayak funksiyasını daşıyıb. Amma təkcə Neftçi ilə və digər deyək ki, Qəbələ ilə hardasa biraz uşaq futboluna diqqət yetirən Interlə iş bitmir də. Bilirsiniz, bu gün Azərbaycan futbolunda Bakı kimi klubun, hər dəfə bunu misal çəkirik, o boyda akademiyası, maddi texniki şəraiti çox yüksək səviyyədə olan, Avropa səviyyəsində olan bir klubun əsas heyəti çox möhtəşəm infrastrukturu var. Və onun aşağı yaş qruplarının, yəni belə deyək, nə AFF-ın marağı var ki, o klubun akademiyasına fəaliyyət göstərsin, nə də heç o klubun özünün rəhbərliyini. Məsəl üçün belə deyək, yəni hər iki tərəfin burada günahı var. AFF diqqət yetirmirsə, Hafiz Məmmədov, klubun prezidenti, çox cüzi məbləğlə, mən elə bilirəm ki, bu yaxınlarda mövzuda sən də toxunmursan, çox cüzi məbləğlə orada məşqçiləri saxlayıb, uşaq futboluna məşqləri keçə bilər, yetişdir futbolcunu, mütləq deyir ki, Azərbaycana, yəni sata bilərsən xaricə, məqsədən sənin həqiqətən də futbolda peşəkar yanaşı pul qazanmaqsa, bəli, bu zəhmət tələb eləyir, bu həm də səbir tələb eləyir, uzun vaxt tələb eləyir, 5 il, 6 il, 10 il vaxt tələb eləyir ki, bu iş üzərində dayanmadan çalışasan, nəticə götürəsən və pul qazanasan. Amma bizdə belə deyil, Azərbaycan futbolunda sistem tamamilə başqadır. Pullar axır bura və bu pullar gedir Azərbaycanda legionerlərə, yerdə də qalır klubu idarəçilər, o işləyənlər orada, yəni çalışanlar, lori izah versək, lori izah versək. Onlar maaş alırlar və bu pul kütləsi Azərbaycan futbolundan məhsul yetişdirmir. Sən demişkən, istehsal prosesi gedir. Hər bir klubda lazım olan qədər sayda futbolçu var, amma bu yetişdirmə prosesi getmir. Burada istehsal prosesi gedir. İstehsal prosesi ilə əlaqəli bir dənə mən öz fikrimi deyim ki, burada. Məsəl üçün, bizə bugün gələn əcnəbilər, yəni sırf mənim üçün, yəni onun hansı milli qanı, hansı qanı daşıması önəmsizdir. Təbii yəni, ki. Təbii ki, önəmsizdir. Məsəl üçün, Azərbaycanda doğulan, böyüyən rus kökənli Azərbaycanlının millidə oynamağı haqq etdiyi faktı nəinki hassa Azərbaycanlı yerli uşaqların, hassa atası-anası bura köçüb gəlmiş Azərbaycan vətəndaşı olan digər millətlərin nümayəndələrinin belə haqqını yemək olmaz. Çünki futbol milli bir məsələ deyil. Təbii ki. Futbol dövlətin adından oynanılan bir komanda, oynayan bir komandadır. Məsələn, yığma dövlətindir, xalqındır. Yığmanı milli kökənlə bir dəfəlik bağlamaq mən absurd sayıram ümumiyyətlə bu qərarları ki, və o qədər şablon şəkildə, o qədər ucdan tutum eləyirlər ki, mən başa düşə bilmirəm, bu yığmanın qapısı ucuz motel qapısıdır, ucuz karvansaray qapısıdır. Bu milli forma bu dərəcədə mi dəyərsizdir? Hamısı birisi nəyə görədir? Yəni, nəticə olsun ona görə. Ötən il ki turnirdə, yəni Granat kimdə biz məşqlərə baxırdım. Gündə iki dəfə olan məşqinə gedirdik, bir vaxt baxırdıq ki, Təbriz Həsanov yəni, görək bu mətbəx nə baş verir burada. Bilirsiniz, hansısa bir taktiki planında hazırlıq gedəndə biz fikir verirdik ki, orada məsəl üçün Doğukan adı çəkildi, hücumda oynayan bizim. Səhv eləməmsə Trabzonspordan gəlib, ola bilər səhv eləyimdi. Dəqiq klubu yadına deyil, hansı klubdan gəlib. O futbolcu bizim yerli futbolcuların nisbətən topu rəftarı, özünün rahatlığı hiss olunurdu ki, bir klas üstədir bizim futbolcular. Müəyyən qədər daha gəlişmiş futbolçudur da, belə deyək. Digər də orada legioner vardı, sağ cənətə 8 nömrə adını bir dəqiqə unutdum, yadıma sal, xatırlasam bildirəcəm onun adını. O da eyni ilə Beşiktaşdan gələn futbolçu, Mətin Gülər. Yəni, cinatda xarigələr yaradırdı orada. Oyunlarda da iki oyunda oyunun ən yaxşı seçildi. Yəni, belə bir futbolçularla ki, dəvət olunublar onlar. Bizim yerli futbolçuların özünün marağı olmalıdır ki, onu ötüm. Sən o istənilən halda bizim deyirlər axı olar. Yox, qoy fikrimi tamamlayayım. Amma bu o demək deyil ki, üstündürsə bizim futbolçular, mən gedim elə doludur. Yəni, bildirdiyin kimi, Almanya'dan... Onda Braziliyadan gedək 11 dənə gətirək, hamısı 11 nəfər oynasın. Məsələ bu da axı, yəni aşağı yaş qruplarının fəlsəfəsi budur ki, sən yerli futbolçunu yetişdirməlisən. Yerli futbolçunun beyin, düzdür, nəticə böyük bir şeydir. Nəticə, yəni elə bir şey yoxdur ki, nəticə önəmli deyil, həm mən də ucuzum. Psixologiyanda məğlubiyyət psixologiyası. Onlar bəhanə adamısın, nəticə həmişə önəmli. Amma düzgün proses düzgün getsə, hər klubda nəzarət olsa ki, məşqçilər psixoloji baxımından, fiziki yükləmə baxımından, ümumiyyət təlimin hər bir futbolçunun idmançı individual yanaşmanın onun təhsil səviyyəsi nə yerdədir, idmandan sonraki həyatı nə yerdədir, bunlar vacib bir şeydir böyük futbolçu yetişdirmək üçün. Bunlara nəzarət olunsa və hər bir klub özü peşəkar yanaşsa, nəticədə bir industriya yaranacaq, bizim milli üçün də xaricdən futbolçu gətirməli olmayacaq.
Amma bu başqa məsələ ki, bizdə biraz məcburiyyətdən də gətirirlər. Biraz da sanki kimlərsə marağındadır bu futbol legioner futbolçuları cəlb eləmək. Mən onu qəti başa düşə bilmirəm. Ümumiyyətlə anlaya bilmirəm ki, yəni sənin ölkəndə doğulmayan, sənin ölkəndə böyüməyən, sənin ölkəndə futbolla məşğul olmayan ola bilər bəlkə də. Deyirlər belə bir məsəl var. Deyirlər ki, bəzək gözəl şeydir. Amma bəzəyi də çox vuranda alabəzək olur. Yəni bizim futbolumuz doğrudan da bu dəqiqə ala topun ətrafına toplaşmış alabəzəklər yığınına daha çox bənzəyir. Milli anlayışı gənclər üçün yox, sadəcə Azərbaycanda sırf milli anlayışı milliliyindən təmiz çıxıb. Bir halda ki, istənilən bir adam, mən kökənlərinə getmək istəmirəm, hardandır, nədir? Legioner 1 olar, legioner uzaqbaşı 2 olar. Məsəl üçün, Xorvatiya millisi kimi möhtəşəm futbol oynayan, yəni Azərbaycanla yığmasından klas səviyyəsi dartışılmır ümumiyyətlə. Onlarda da sonradan getdi həm futbolçu, Arsenalda da oynadı, Braziliyalı hücumçular var idi. Xorvatiyada məsələn birini milliləşdirə bilir. Bizim böyük əsas yığmadan böyüklər deyəcəm. Almaniyanı götür, Boateng, yəni Almaniya. Təbii ki. İtaliyada Balotelli-dir. Onlar, yəni o gözəllikdir. O gözəllikdir. Bir futbolçu, iki futbolçu. Baxdıkən bizdə də var. Məsələn, 90-larda Lıçkini götürək. Yəni o mövqedə, demək olar ki, yerli futbolçulardan birbaş üstün olduğuna görə özünü təsdiq elətdirmişdi ki, mən bu mövqedə lazımlı futbolçuyam. Hə. Deyək ki, Igor Gitman sol cinahda müdafiədə, hə, ən üstün oydu. Onu deyək ki, kökən azərbaycanlı olmadığına görə, hə, anlaşılan idi. Amma bir də var, sən ged 17 yaşında, 18 yaşında, 20 yaşında ged Türkiyədən, Almaniyadan birini tut, hazır məhsulu gətir, adını qoy ki, Azərbaycan. Bundan nəticə göstərir. Ən qorxulusu odur ki, elçin, bizim 21 yaşadək U21-imiz hazırda Antalya'da təlim məşq toplanışındadır. Səhv eləmirsəm, dəqiq 3 oyun keçirdib. Sonuncu oyunda da ki, Almaniyanın regional liqa təmsilçilərindən birinə 2-4 hesabı ilə məğlub oldu. Bu hesabı qoyuram bir qırağa. Millini elə bir vəziyyətə qoyublar ki, milli sanki klubdur. Və bütün ora gələn futbolçular baxışa gəlirlər. Bu harda görünüb, belə bir məntiq, belə bir metod, belə bir yanaşma tərzi dünyanın hansı bucağında var ki, sən milli komandanı kluba çevirmisən və ölkənin pasportunda sadəcə olaraq sənin yığımada kimsə kömək eləyə bilərsə, az 5 gün, 3 gün həmin pasportu ona dərhal verməyə hazırsan. İnsan özünü bu qədər ucuz tuta bilməz axı. O millinin xarici ölkələrdə, məsəl üçün, biz böyüklərinə getməyək, ikinci eşalona da getməyək, futbol oynamağı bacaran, ayaqları top tutanlardan danışaq. Tutaq ki, Serbiya. Tutaq ki, Bolqariya, Bolqaristan və ya Rumuniya. Bunların hansı biri lap əllərində bizimkindən 10 qat daha çox vəsait olsa, yəni ölkələrində neft çıxsa, o neftin pullarının böyük bir hissəsini yuxarılar ayırıb icazə versə ki, bu pulu götürün, bu pulla futbolumuzu inkişaf elətdirin desələr olaraq, hansı bu metoddan faydalanır? Millini klub səviyyəsinə qoyub, karvansara qapısına çevirərlər. Bu mənə maraqlı olan sual bu. Bilirsiniz, 10 ilə yaxındır artıq yeni rəhbərliyi, yəni Rövnəq Abdullayevin rəhbərliyi, dolayısından neft şirkətinin və dövlətin futbola rəhbərliyi eləməyi. Əvvələ, məsələn, Fuad Musayev dövründə bu bir fərd idi, özü iddia edirdi və UEFA-dan və digər, nə bilim, qrant təşkilatlarından gələn maliyyə ilə saxlayırdı AFFA-nı və özünün müəyyən bir idarəetmə sistemi vardı, pis, yaxşı. Amma sonradan, yəni, dövr dəyişdi, dövlət artıq futbola qarışmağa başladı və dövlət futbola qarışandan sonra məsələ budur ki, çox böyük məbləğdə, çox pullar xərcləndi, amma qarşısında da nə tələb olunurdu, nəticə. Deyək ki, digər idman növlərinə fikir versək, orada da eyni proses gedir. Məhsul yetişdirmək çətindir. Çünki yəni, illər sonra ola bilər ki, sənin məhsulun zayı da çıxa bilər. Bir də var, hazır gedirsən, hansısa, deyək ki, Dağıstandan hazır güləşçini gətirirsən, hazır materialı və deyirsən ki, Azərbaycan bayrağının çıx, medal götür və gün gələcək pul azalacaq bu sahədə. Azərbaycan nəticələri, medal sayı yenə düşəcək. Eyni proses də deyək ki, futbolda gedir. Başlayıb aparmağa. Çünki illər keçdi, gördülər ki, uşaq futbolundan lazımlı materialı götürə bilmədilər. Çünki vaxtikən yazılırdı, deyilirdi ki, proses düzgün gedmir, doğru getmir. Mütəxəssislərin cəlbi şəffaf gedmir. Yəni, ümumiyyətlə götürsə də kompleks, universal olaraq proses doğru gedmir. Və doğru getmədiyinə görə də məhsul yerinə, istənilən məhsul gəlmədi, yerinə çıxmadı. Məcbur qaldılar ki, üst tutsunlar xaricə. Deyək ki, Dəniz Yılmaz kimi
öz ölkəsində, öz ölkəsinin yığmasına lazım olmayan türkiyəli futbolçu. Mən Dəniz Yılmazı aşağılamaq istəmirəm. Ola bilər ki, Dəniz Yılmaz ancaq mənim şəxsi fikrimdir və düşünürəm ki, məsəl üçün bizim Rauf Əliyev formada olanda Dəniz Yılmazdan heç də əski futbolçudur. Rauf Əliyevin keçirdiyi çox gözəl oyunlar olub, hansı ki, vurduğu qolları bir tərəfə qoysaq, yəni onun meydanda ki, əzimkarlığı, sərgilədiyi futbol. Bəli, çox adlar sadalamaq olar. Var, bir, çox deyəndə ki, yəni, heç olmasa 5 ad sadalamaq olar ki, bax, Qara Qarayev müntəzəm Qarabağda oynadı. İlk dövrlərini yada salsaq, Qara Qarayev sanki meydanda özünü yad hiss edir. Amma oynadı, oynadı, oynadı və bugün Qara Qarayev müdafiənin önündə Azərbaycanda yox. Deyərdim ki, yəni, normal futbol ölkələrini götürsək, müqayisə aparsaq, çox yüksək səviyyədə bir futbolçu kimi yetişdi. O başqa məsələ ki, o mühiti tamam başqa idi. Onlar Avroliqada ardıcıl oynadılar, o tamam başqa bir təcrübə keçdi. Amma bilirsiniz, sən həm məşqələrlə idmançı kimi, sən sparinqə çıxmalısan ki, məşqin nəticəsini görəsən. Azərbaycan futbolu və ümumilikdə yaxşı sambalı sparinqə çıxmıyor. Və məşqi də doğru gedmir. Bizim kompleks, bizim millilərimiz, bizim klublarımız sambalı sparinqə çıxmırlar. Çünki məqsəd futboldan pul qazanmaq deyil. Sən futboldan, bax, hansı bir futbol... Məqsəd, belə deyim də, çox üzr istəyirəm. Məqsəd sanki kənardan görünəni deyirəm. Mən demirəm, onların indiki AFFA-da əyləşən AFFA məmurlarının, bu işə əli girənlərin, bu işdə cavabdeh olanların məqsədinin duru olmadığını deyə bilmərəm mən. Yəni, ola bilsin ki, təbii ki, onlar da istəyərlər ki, gördüyü işin nəticəsi olsun və istənilən halda insanın xarakterindən asılı olmayaraq, onun gördüyü işin nəticəsi olanda onun özünün fərdi inkişafına gətirib çıxarır. Amma bunlar sanki düzgün cığırı tapa bilmirlər və meşədə azmış adam kimi dövrə vururlar. Müəyyən qədər gedirlər, görürlər belə alınmadı, qayıdıb digər cığırına gedirlər. Hal-hazırda da ki, 4 yol ayrıcında qalmış, azmış bir yolcunu xatırladılar. Bax, mən belə görürəm. Problemlərdən biri də alternativ fikri qəbul eləməmələridir idarəçilərin. Yəni, adekvat deyirlər bir sözlə. Məsəl üçün, həm də digər çox köklü problemlərdən biri də Azərbaycan futbolunda ziyalı problemidir, yəni ziyalı varlığı problemidir. Məşqçilər komitəsi yaradıldı. Məqsəd o idi ki, müşahidə aparsınlar, problemləri üzə çıxartsınlar, mediada çıxış eləsinlər, ictimaiyyətə açıqlasınlar ki, harada işdə axsama var, harada üstünlük var, müqayisə aparsınlar, o müqayisələrin nəticəsində də sağlam rəqabət yaransın. Yəni, bunlar ölkənin köklü mütəxəssisləri sayılırdı, bir yerə toplanmışdı, düzdürmü? Amma mən şəxsən jurnalist kimi həmin məşqlər komitəsində hansı mütəxəssisə sual verirəmsə ki, yaxşı 17-də, 19-da, 21-də yığma, əsas yığmadı hansısa klubda problem nədir? Dolayısıyla məsələdən yayınırlar. Əgər Azərbaycan futbolunun ziyalı, indi mən tək məşqçilər komitəsindəkiləri ittiham eləmirəm, amma ümumiyyətlə, yəni Azərbaycan futbolunun ziyalısı belə alternativ fikir yükü yarada bilmirsə və idarəçi əlbəttə 100 manevr fıradacaq ki, tək səhvini örtbastır eləsin. Futboldan verilişin başında mən dedim ki, başlanğıcında biz qış fasiləsində klublarımızın yoldaşlıq görüşlərində müəyyən qədər müzakirə eləyə bilərik. Fikrimdən daşınıram, təklif eləyirəm ki, yalnız üzüldüyüm bir şey deyə bilərəm ki, mən Mitinyonun futzal komandamızın baş məşqçisi postundan getməsi gözlənilməz idi mənim üçün. Mitinyo ilə bir məşqçidir ki, Azərbaycan futzal tarixinin ən yaxşı nəticəsini götürmüşdür dünya çempionatında, Kolumbiyada keçirilən dünya çempionatında. Doğrudan çox gözəl oynamışdır, legionerlərin hesabına, amma bunu da qeyd edək ki. Ondan əvvəlki Da Silva'da, yəni o məşqçi, həmin məşqçidir, Braziliyalı məşqçidir, təbii ki, legionerlərin hesabına, amma Miltinodan zəif nəticə göstərmişdir. Miltin ümumiyyətlə, yəni, post-sovet məkanında Azərbaycanın futzal nəticələrini xeyli yaxşılaşdırdı və biz deyək ki, 10 il, 20 il bu nəticənin önünə bilərik. Amma Miltino niyə getdi? Yenə də qeyd elədiyimiz sistemin olmamağına görə. Azərbaycan futzal çempionatına bir baxsaq, yəni, rəqabətsizlik parlaqdır, dırnaq arasındası. Dəhşətli dərəcədə parlaqdır rəqabətsizlik. Yəni, elə bir çempionatdan... Çox maraqlı. Cümlənin özü çox maraqlanın. Mən də dəstəkləyirəm ki, o cümləni. Doğrudan da rəqabətsizlik Azərbaycan futzal çempionatında olduqca parlaqdır, hətta göz qamaşdırır. Çox üzr istəyirəm. Söhbətimizi burada da yarımçıq bitirməmiş saxlamalı olacaq. Çünki bizə ayrılan vaxt sona çatır. Ötən verilişimizdə sən bizim studiyamızda qonaq olun dedim ki, növbəti dəfə daha tez-tez görüşüb bu məsələləri müzakirə eləyərik. Yaradan köməkliyi ilə qalsın gələn sayımızda. Gələn sayımızda biz burada əyləşəndə artıq klublarımız
Yəqin ki, qış fasiləsindəki təlim məşq toplanışlarını bitirib qayıtmalı olacaqlar. Onlara bir daha qayıdaq. Mütləq. Təəssüf ki, bizə ayrılan vaxt da sona çatır. Sizinlə sağollaşmaq məcburiyyətindəyəm. Sağ olun, dəyərli izləyicilər. Sağlıqla qalın.